Salam, hər vaxtınız xeyir olsun. Xəbərlərin xüsusi buraxılışını təqdim edirik. Bu dəqiqələrdə Nazirlər Kabineti yanında operativ qərargahın briefingi keçirilir. Biz briefingə bağlanırıq. Axşamınız xeyir, əziz həmkarlar. Biz operativ qərargah növbəti briefingini keçirir. Bu briefing, yəni ki, bir qədər növbədən kənar keçirilir. Onun da səbəbi var. Ona görə ki, son günlər ölkəmizdə koronavirusla bağlı, infeksiyanın yayılması ilə bağlı yoluxmanın dərəcəsinin artması müşahidə olunur və yoluxmanın dərəcəsi ilə sağalma arasında uyğunsuzluq, fərq getdikcə artmaqdadır. Ona görə də bu yeni bir situasiya yaradıb koronavirusa qarşı mübarizə sahəsində. Əsas səbəb də vətəndaşların karantin rejiminin qaydalarına, tələblərinə əməl etməmələridir və yaxud da son vaxtlar əksəriyyətin demək olar ki, bu qaydalara əməl etməmələridir. Koronavirus.info.az saytına vətəndaşlar tərəfindən çox sayılı müraciətlər olur, faklar, fotolar və müraciətlər olunur ki, əhalinin demək ki, bir çox yerlərdə, ticarət mərkəzlərində, ictimai nəqliyyatda, metroda, yəni xeyli qapalı yerlərdə adamlar karantin rejiminin qaydalarına, özünü qoruma tələblərinə əməl etmirlər. Buna görə də yenidən karantin rejiminin yumşaldılması prosesinin dayandırılması, həm də nəinki dayandırılması, yenidən məhdudlaşdırma qaydalarının qoyulması ilə bağlı məsələ aktuallaşıb. Ona görə də müxtəlif variantlar müzakirə olunub, amma bugün müzakirə olunub, təbib başda olmaqla ekspertlər, infeksionistlər vəziyyətlə bağlı operativ qərargaha müraciət ediblər. İndi müraciətin mahiyyəti, məzmunu nədən ibarətdir, onu təbibin rəhbəri Ramin Bayramlı təfərrüatı ilə sizə məlumat verəcək. Amma artıq məhdudlaşdırma ilə bağlı məsələ müzakirə olunub və belə bir fikir var ki, cümə günü axşamdan bazar ertəsi səhər saat 5-ə qədər ola bilər, müxtəlif vaxtlar ola bilər, amma bununla bağlı tam qərar qəbul olunmayıb. Amma cümə günü axşamdan bazar ertəsi səhərə qədər tam qapadılma, məhdudlaşdırma, hərəkətin məhdudlaşdırılması, ictimai nəqliyyatın, fərdi avtomobillərin nəqliyyatın küçəyə çıxması qadağan olunsun, mağazalar bağlansın və ümumiyyətlə yəni ki, iş rejimləri məhdudlaşdırılsın və tam məhdud hərəkətin tam məhdudlaşdırıldığı bir rejim yaradılsın. Ancaq bunun təfərrüatı, mahiyyəti, konkret detalları ilə bağlı sabah operativ qərargahın rəhbəri baş nazir Əli Əsədovun müraciəti olacaq, çıxışı olacaq və orada bu məsələlər detallı şəkildə elan ediləcək və ondan sonra da operativ qərargahın məlumatında, müvafiq qərarlarında əhaliyə detallı şəkildə məhdudlaşdırmanın təfərrüatları ilə bağlı məlumat veriləcək. İndi niyə məhdudlaşdırma üçün müraciət olunub, vəziyyət necədir, epidemioloji vəziyyət necədir, infeksiyanın yayılması ilə bağlı konkret situasiya nədən ibarətdir və niyə biz yenidən məhdudlaşdırmaya qayıtmaq məcburiyyətində qalmışıq? Bununla bağlı çıxış etmək üçün sözü təbibin rəhbəri Ramin Bayramlıya verirəm. Buyurun, Ramin müəllim. Əziz həmvətənlər, hörmətli kütləvi informasiya vasitələrinin təmsilçiləri, axşamınız xeyir olsun. İbrahim müəllim qeyd elədiyi kimi, bugün biz növbədən kənar briefing keçiririk. Ənənəvi olaraq bildiyiniz kimi operativ qərargahın tibbi bölməsi olaraq biz həftənin 5-ci günləri müvafiq göstəricilərlə bağlı briefingdə sizə məlumatlar verirdik. Bugünkü briefingin mövzusuna və məzmununa keçməzdən öncə icazə verin burada
media təmsilçiləri, həmkarlarımıza müraciət edim. Gördüyünüz kimi, hörmətli İbrahim müəllimlə biz bu salona daxil olarkən tibbi maskamızı istifadə edirdik. Bugün yəqin ki, mediadan şahid olduğunuz möhtərəm prezident şəxsən hər birimizə nümunə olacaq tibbi maskadan istifadə edirdi və həmkarlarımdan xahiş edirəm ki, sual verməyə yaxınlaşarkən mikrofonlara sosial məsafəni gözləmək şərti ilə yalnız danışan zaman maskanı çıxara bilərik. Bildiyiniz kimi parlamentimiz dünən müvafiq bununla bağlı qərar qəbul edibdir. Və sualı tamamladıqdan sonra hər birimiz maskamızdan istifadə etməyə davam edək. Qeyd olunduğu kimi Nazirlər Kabineti yanında operativ qərargahın tibbi bölməsi olaraq biz müraciət etmişik. Bugünkü statistik məlumatları istərdim nəzərinizdə çatdırım və ondan sonra müraciətimizin ətrafında bəzi məsələləri diqqətinizə çatdıraq. Ondan sonra isə sizləri maraqlandıran sualların bir qisminə bugün cavab verək. Bəzi suallarınıza isə ola bilsin ki, qərar haqqında bütün meyarlar müəyyən edildikdən sonra sabah cavab veriləcəkdir. Beləliklə, bugünkü tarixə 3 iyun 2020-ci ilə olan vəziyyət ekranda da sizə təqdim olunur. Gördüyünüz kimidir. Bugün 5626 test icra olunub ölkəmizdə, müvafiq bütün regionlar üzrə PCR laboratoriyalarımızda və 325 nəfərdə yeni yoluxma faktı aşkar edilmişdir. Bu rəqəm, bu göstərici yəqin ki, hər bir vətəndaşımızı, hər bir Azərbaycan vətəndaşını, hər bir məsuliyyətli vətəndaşımızı narahat edir. O cümlədən də operativ qərargahın tibbi bölməsini və operativ qərargahı narahat edir. Bugün vəfat edənlərimizin sayı 5 nəfərdir. Son zamanlar gördüyünüz kimi, öncəki brifinglərdə də sizə bu barədə məlumatlar verilmişdi. Xəstələrin sayı artdıqca, virusun mutasiya uğramaq ehtimalı artdıqca, ağır xəstələrin də sayı, xəstəliyi ağır keçirənlərin sayı da buna paralel olaraq artır və letallıqla nəticələnən hallarımız da artır. Ümumilikdə indiyədək ölkəmizdə 315.527 test icra olunub. Bu, əhalinin 1 milyon nəfərinə düşən say 31.000-dən çoxdur və 6.260 ümumi yoluxma faktı indiyədək ölkəmizdə aşkar olunubdur və indiyə qədər vəfat edənlərin sayı 76 nəfərdir. Sağalıb evə yazılanlar 3.665 nəfər olubdur. Hal-hazırda 2.519 nəfər Bakı şəhərində əksər hissəsi olmaqla aktiv şəkildə müalicə alır. Qeyd edim ki, 2.519 nəfərin yarıdan çoxu Bakı şəhərinin payına düşür və Bakı şəhərindəki müxtəlif xüsusi rejimli xəstəxanalarımızda və Sumqayıt şəhərindəki xüsusi rejimli xəstəxanalarda daha çox olmaqla və digər regionlarımızda müalicə alırlar. Reanimasiya şəraitində hal-hazırda 96 nəfər müalicə almaqdadır. 17 nəfər xəstəmiz isə ağır xəstəmiz süni tənəffüsdə müalicəsini davam etdirir. Gördüyünüz kimi bu say səhiyyə sistemimizin üzərində kifayət qədər yüktür. Bildiyiniz kimi, keçən brifingdə də sual ünvanlanmışdı, məlumat verdiyimiz kimi bizim modul tipli xəstəxanaların çarpay fondu ilə birlikdə pandemiya şəraitində ayrılmış xüsusi rejimli xəstəxanalarda 7000-ə yaxın çarpayımız fəaliyyət göstərir. Onlardan kifayət qədər reanimasiya çarpayımız vardır və ilk gündən pandemiya ilə mübarizə çərçivəsində görülmüş bütün tədbirlər sayəsində istər xaricdən gələn vətəndaşlarımızın müvafiq müəssisələrdə yerləşdirilməsi və karantin rejimində müayinə olunaraq göndərilmələri, istər ölkə daxilində əks epidemik görülən bütün tədbirlər, ölkə rəhbərliyinin xüsusi diqqəti və nəzarəti altında həyata keçirilən bütün proseslər, Nazirlər Kabineti yanında operativ qərargahın demək olar ki, fasiləsiz rejimdə son aylar ərzindəki mart ayından bəri bayramlara, istirahət günlərinə baxmadan fasiləsiz əməyi nəticəsində ciddi nailiyyətlər əldə olunmuşdur. Bunlar təkcə olmaz faktor və daim birinci gündən söz verdiyimiz kimi operativ qərargah və qərargahın tibbi bölməsi olaraq şəffaf şəkildə bu məlumatları sizlərlə paylaşmışıq və əldə edilmiş nailiyyətlərlə biz infeksiyanın, prosesin, epidemiyanın sonrakı mərhələsinə keçidlə bağlı qərar qəbul etmişik. Operativ qərargahın belə qərarı olubdur. Və hal-hazırda biz
başlanmış pandemiyanın ikinci mərhələsindəyik. Bu hansı mərhələydi? Biz həmişə bunu belə adlandırırdıq. Sərt karantin rejimindən çıxış mərhələsi və yumşalmaya doğru gediş mərhələsi. Və burada da operativ qərargah bütün elmi statistik göstəricilərə əsaslanaraq mərhələli şəkildə yumşalmaya doğru getdi. Bildiyiniz kimi, aprel ayının sonlarından etibarən, may ayının əvvəlində, sonra ortasında və ən son iyun ayının əvvəlində olmaqla mərhələli şəkildə müəyyən qərarlar qəbul edildi və əldə edilmiş əks epidemik nailiyyətlər bizə bu yumşaldılma və sosial, iqtisadi və digər bütün amilləri nəzərə alaraq bunlar barədə qərar qəbul etmə barədə inam yaradırdı və bugün də biz bu inam içərisində davam edirik. Xüsusilə də möhtərəm prezidentimizin biz birlikdə güclüyük devizi altında həqiqətən də insanlarımızın çox ciddi həmrəlik şəraitində bu məsələyə münasibət göstərmələri və əks epidemik tədbirlərdə həmrəy olmaları bizim nailiyyətlərimizə imkan verdi və bu müddətdə hər zaman vurguladığımız kimi tibb müəssisələrimizi, ayrılmış xüsusi rejimli xəstəxanaları və onun təchizatını ən müasir standartlara çatdıra bildik və paralel olaraq bütün Dünya Səhiyyə Təşkilatı başda olmaqla beynəlxalq təşkilatlarla, xarici mütəxəssislərlə, mütəmadi olaraq yerli mütəxəssislərimiz, təbib yanında yaradılmış elmi komitə təmasda olmuşdur. Ölkəmizdə ən müasir müalicə və diagnostika imkanları yaradılmışdır. İstər PCR laboratoriyalarının yaradılması, istər digər yanaşı gedən xəstəlikləri müəyyən etmək üçün laborator və radioloji diagnostika avadanlıqları və s. tam təchiz edilmişdir və eyni zamanda bugün ölkəmizdə, dünyada bilirsiniz, COVID-19 xəstəliyinin konkret müalicəsi yoxdur. Müxtəlif ölkələr tərəfindən təqdim olunan və Ümumdünya Səhiyyə Təşkilatı və digər qurumlar tərəfindən tövsiyə olunan müalicə metodları var və bu metodlar barəsində bütün fikirlər qəbul edilmiş və lazım olan antivirus və digər dərman preparatları da təchiz olunmuşdur. Bugün tibb müəssisələrimizin istər çarpayı fondu, istərsə də digər resursları buna tam hazırdır. Ancaq təəssüflər olsun ki, biz pandemiyadan ikinci mərhələyə doğru keçdikcə dəfələrlə vurğulamağımıza və qeyd etməyimizə baxmayaraq ki, biz normal həyata birdən-birə dönəcəyimizi düşünməməliyik. Normal həyat pandemiyadan əvvəl yaşadığımız şəkildə bizi gözləmir. Virus heç bir yerə qeyb olmayıb və bizimlə birlikdə yaşayacaqdır. Yaxın gələcəkdə virusun vaksininin tapılması barədə heç bir dünya ölkəsindəki aparılan elmi tədqiqatların nəticəsi yoxdur. Antivirus preparatların konkret olaraq virusun tam eradikasiya olunmasına, yəni orqanizmdən kənarlaşdırmasına yönəlik hər hansı bir tapıntısı yoxdur. Bütün bu məsələlər işığında daim başda ölkə rəhbərliyimiz olmaqla mütəmadi olaraq bütün toplantılarda və bu briefinglərdə operativ qərargah olaraq müraciət etmişik ki, biz bu rejimdən çıxdıqca tədricən çıxmalı və bütün qaydalara əməl etməliyik. Qaydalar üçün də operativ qərargah və onun tibbi bölməsi çalışmışdır. Qeyd edim ki, müxtəlif səviyyəli ekspertlərimiz, alimlərimiz cəlb olunmuş və müvafiq metodik göstərişlər hazırlanmışdır. Demək olar ki, bizim sosial-iştimai həyatımızın bütün sahələrini əhatə edən, bütün sahələrə aid metodik tövsiyələr hazırlanmışdır və bunlar operativ qərargah tərəfindən təsdiqləndikdən sonra koronavirusinfo.az portalında yerləşdirilmişdir. Eyni zamanda müvafiq müəssisələrə, vətəndaşlara xidmət göstərən müvafiq sahələrə çatdırılmış və vətəndaşlar üçün əlçatan olması üçün isə mətbuatla paylaşılmışdır. Bundan başqa müxtəlif elektron və digər marifləndirmə məlumatları hazırlanmış və mütəmadi olaraq istər televiziya kanallarımız vasitəsilə, istər briefinglər vasitəsilə canlı olaraq istərsə də çap edilmiş marifləndirici materiallar vasitəsilə ictimai yerlərdə metodik tövsiyələrdəki bütün qaydalar insanlarımıza izah olunmuş və vətəndaşlarımızın hamısı bu qaydalara əməl etməyə dəvət edilmişdir. Və ən nəhayət, vətəndaşlarımız dəfələrlə edilmiş çağırışlara baxmayaraq, biz birlikdə güclüyük devizi altında bir qədər bundan öncəki dövrdə, yəni pandemiyanın birinci mərhələsində nümayiş etdirdikləri həmrəliyi sanki
bir qədər kənara qoymuşdular, təəssüflər olsun ki. Və biz bunu tibb ictimaiyyəti olaraq, tibb işçilər olaraq sosial-psixoloji amillərlə izah edə bilirik. İnsanlar ola bilsin ki, bütün dünya təcrübəsini bunu göstərir. Sərt karantin rejimində indiyə dək öyrəşmədikləri, alışmadıkları, bəlkə bəzi gənclərimizin, bizlərin, valideynlərimizin belə alışmadıkları bir sərt karantin rejimi dövrünü yaşadıq və bu dövrdən çıxdıqdan sonra azadlığın, sərbəst olmağın belə deyək, həsrəti ilə biz daha çox bu qaydaları pozmağa meyilli olduq. Və məhz bunların nəticəsidir ki, bugün təəssüflər olsun ki, bugün ekranda sizə təqdim olunan sayla 325 sayı ilə qarşı-qarşıyayıq. Bir öncəki gün və ümumiyyətlə bu həftəmiz başlayandan indiyə dək ciddi bir say yüksəlişi ilə qarşı-qarşıyayıq. Və təəssüflər olsun ki, bu sayların hər gün təqdim olunmasına baxmayaraq, bəzi yerlərdə hörmətli vətəndaşlarımız yenə də qaydaları pozmağa cəhd edirlər, bəzən isə bu kütləvi xarakterdə görünür. Bugünlərdə Fəvvarələr meydanında gördüyümüz qaydaları pozmağa göstərilən cəhd, dünən təəssüflər olsun ki, metropolitenin ərazisində bizim ilk gündən fədakarcasına bizlə çiyin-çiyinə çalışaraq vətəndaşlarımızın sağlamlığı keşiyində duran güc strukturlarımız, o cümlədən daxili işlər orqanlarının əməkdaşlarına müqavimət göstərməyə cəhd bizim tərəfimizdən qətiyyən qəbul edilməzdir. Dünən bizim tərəfimizdən də buna münasibət bildirilmiş və bu qəti şəkildə pislənmişdir. Və eyni zamanda paralel olaraq bizim hörmətli ictimai xadimlərimiz, tanınmış şəxsiyyətlərimiz öz sosial media səhifələrində və digər mediada, kütləvi informasiya vasitələrində əhalimizə, xalqımıza müraciət edirlər. Bizim dəyərli ziyalılarımızın, ictimai xadimlərimizin ənənəsi, biz xalqımızın belə bir ənənəsi var, böyüklərimizi dinləmək. Onlar da daim müraciət etmişlər və təəssüflər olsun ki, bu müraciətlərə bir çox hallarda biz yenə də biganə münasibətin şahidi olmuşuq. Məhz bunların nəticəsidir ki, bugün artıq 2600-ə yaxınlaşan bir sayla tibb müəssisələrim üzərinə ciddi yük düşür. Bunun böyük bir hissəsi Bakı şəhərinin üzərinə düşür. Qeyd edim ki, xüsusi rejimli ayırdığımız xəstəxanaların bəzilərini biz tam boşaltmamışdıq və onların infeksiyon korpusları istifadə olunurdu. Bugün məlumat üçün bildirim ki, Sumqayıt şəhərindəki bir saylı xəstəxana da tam şəkildə artıq koronavirus infeksiyası ilə yoluxmuş xəstələr üçün tam şəkildə ayrıldı. Hər bir müəssisəmizin cari xidmət çərçivəsindən ayrılaraq xüsusi rejimli xəstəxanaya çevrilməsi ki, biz bunu məcburiyyətdən edirik ki, infeksiyon kontrolu olsun, digər somatik xəstəliklərlə, digər xəstəliklərlə müraciət edən insanlarımızı, vətəndaşlarımızı COVID-19 xəstəliyinə yoluxmaqdan qoruyaq. Bax, bu cür xəstəxanaların ayrılması cari digər tibbi xidmət sahələrinin keyfiyyətinə təsir göstərə bilər. Düzdür, biz bütün bunların hamısını öncədən nəzərə almışıq, hər hansı bir problem yoxdur. Bugünə qədər ölkəmizin demək olar ki, bütün regionlarında bəzi elektiv hallar istisna olmaqla, təcili olmayan hallar, planlı əməliyyatlar istisna olmaqla demək olar ki, tibbi xidmətin heç bir sahəsində axsamaya yol verilməmişdir. Bütün orqanlar sistemi xəstəlikləri üzrə, hər bir logistika sahəsi üzrə xəstəxanalarımız işləmişdir və qeyd edim ki, xəstəxanalarımızın həm rəhbərləri, həm də əməkdaşları 24 saatlik iş rejimində işləmişlər növbəlik prinsiplərinə əsasən. Və COVID-19 xəstəliyinin müalicəsi ilə məşğul olan xəstəxanalarımız da eyni şəkildə və həmin xəstəxanalarımızda çalışan həkimlərimiz, tibb işçilərimiz də fədakarcasına çalışmaqdadırlar, bugün də çalışırlar. Düşünün, hər bir reanimasyon xəstənin gün ərzində minimum 10-12 nəfər tibbi xidmətlə məşğul olan personala ehtiyacı vardır və personalın 15 gündən sonra həddindən artıq yorulması ilə əlaqədar olaraq dəyişdirilir və növbəti personal gəlir və hər bir növbə dəyişimində 7-8 minə yaxın bizim həkim və tibb bacımız sadəcə COVID-19 xəstəliyinin, bax, bugünkü sayımız üçün olan rəqəmləri deyirəm, müalicəsi ilə məşğul olmaqdadır. Məhz bütün bunları nəzərə alaraq və artım tempinin gedişi və aparılan statistik təhlillər bizi ona vadar etdi ki,
operativ qərargahın tibbi bölməsi olaraq qərargaha müraciət edək. Bununla əlaqədar olaraq müraciətimizin detalları bugün operativ qərargahın uzun sürən toplantısında detallı şəkildə hökumətin bütün üzvləri ilə müzakirə edilmişdir. Keçən briefingdə sual olunmuşdu ki, həftə sonlarında sərt karantin rejiminin, daha doğrusu küçəyə çıxma qadağasının tətbiq olunmasından bağlı meyyar nədir? Xatırlayırsınızsa da bunun bir alqoritminin olduğu barədə məlumat vermişdik və bu alqoritmin aktiv halların sayının 200-ün üzərinə çıxması barədə məlumat vermişdik. Aktiv hallar dedikdə bir daha onu xatırladıram ki, yoluxanlarla sağalanların arasındakı fərqi nəzərdə tuturuq. Yəni, sağalanlar çıxdıqdan sonra aktiv olaraq xəstələrin sayının üzərinə əlavə olunan say aktiv hal hesab olunur və son günlər artıq biz bu sayı keçirik. Yəni, hər gün 200 minimum xəstə bizim yeni xəstələrin sırasına əlavə olunur. Məhz öncədən analiz edərək qəbul etdiyimiz, operativ qərargah tərəfindən qəbul olunmuş alqoritmə uyğun olaraq 200-ün üzərinə çıxmış say bizə bu müraciət üçün əsas verdi. Öncədən qəbul olunmuş alqoritmə görə bir daha qeyd edirəm və müraciətimiz dəyərləndirilmiş və müraciətimizə əsasən ölkəmizdə əvvəlcədən yoluxmanın intensiv olduğu klasterlarda klasterlar üzrə demişdi ki, qərarlar qəbul edilə bilər. Birinci klasterda, yəni narıncı sahə dediyimiz sahədə xəritə üzrə həftənin şənbə və bazar günləri, həftənin cümə günü axşamdan etibarən bazar ertəsi səhərə qədər dəqiq saatları sabah sizə açıqlanacaqdır. Tam küçəyə çıxma qadağasının tətbiq olunması ilə bağlı idi. Bu barədə təklifimiz irəli sürülübdür. Birinci klastera daxil olan bölgələr bilirsiniz, Bakı şəhəri, Sumqayıt şəhəri, Gəncə şəhəri, Abşeron rayonu və Lənkəran şəhərləridir. Bu qeyd etdiyimiz bölgələrdə hələ də Bakı şəhəri başda olmaqla yoluxmanın intensivliyi və ümumiyyətlə epidemioloji göstəricilər bizi qane etmir, yoluxmanın intensivliyi yüksəkdir. Məhz buna əlaqədar olaraq da qeyd etdiyim kimi bu həftə sonu və ola bilsin ki, müraciət bu şəkildə təqdim edilibdir. İrəlidəki bir ay, bəlkə iki ay ərzində bütün həftə sonları, hətta həftə sonları əgər bayrama yaxın günlərdə olacaqsa, həftə sonlarını bayrama bağlayacaq günlərdə bəlkə üçüncü gündə əlavə etməklə, iki və ya üç günlük tam şəkildə küçəyə çıxma qadağasının tətbiq olunması ilə bağlıdır və bu təklifimiz müzakirə olunub və operativ qərargah tərəfindən qəbul edilmişdir və bu qərarın ancaq detalları müzakirədədir. Küçəyə çıxmağın tam məhdudlaşdırılması ilə bağlı təklifimiz beynəlxalq təcrübəyə əsaslanmışdır. Bir sıra dövlətlər, o cümlədən qonşu Türkiyə Cümhuriyyətində və İsraildə bu praktika, yəqin ki, mətbuatdan da hər kəs izləyir, tətbiq olunmaqdadır hələ də və biz xatırlayırsınızsa Ramazan bayramı günlərində, ondan öncəki briefingimizdə bayram günlərində belə bir bağlanışa gedə biləcəyimiz barədə anons vermişdik. Lakin həmin günlərin təhlili bizə buna əsas vermirdi. Təəssüflər olsun ki, görünür ki, biz bayram günlərində də arxanlaşaraq bir daha metodik tövsiyələrdə vətəndaşlarımız üçün müəyyən edilmiş qaydalara əməl etmədiyimizdən yoluxma intensivliyi getdikcə artan istiqamətdə davam etdi və biz qeyd etdiyim kimi beynəlxalq praktikaya əsaslanaraq bu təcrübənin ölkəmizdə tətbiq olunmasına olunması barədə təkliflə müraciət etdik. Qeyd edək ki, bu təklif düşünülərək verilmişdir və digər ölkələrin deməli, həftə sonları küçəyə çıxma qadağası tətbiq etdikdən sonraki dövrlər ərzində effektivliyi barədə apardıqları statistik analizlərin nəticələri müzakirə olunmuş, bunun effektiv olduğu görünmüş və müvafiq ölkələrin mütəxəssisləri, beynəlxalq mütəxəssislərlə də bu istiqamətdə təcrübə mübadiləsi aparılmışdır və bununla bağlı da qərar barədə təklif verilmişdir. Təklifin, qəbul olunmuş təklifin detalları barədə sabah operativ qərargahın rəhbəri, hörmətli baş nazirimiz tərəfindən məlumat veriləcək. Böyük ehtimal ondan sonra təkrar briefing keçirilə bilər və sizlərin digər meydana çıxa biləcək suallarınıza cavab verilə bilər. Qeyd edək ki, bu həftənin cümə günü iş saatlarının qısaldılması da təklif olunubdur. Dövlət müəssisələrinə, təbii ki, özəl müəssisələrə yəqin ki, bu şamil edilə bilməyəcək. Dövlət müəssisələrinə böyük ehtimalla operativ qərargah və baş nazir tərəfindən müraciət ediləcək və iş saatlarının qısa tutulması barədə məlumat veriləcəkdir. Həftənin
Cuma akşamı, yəni sabahki günü və cümə günlərində vətəndaşlarımız nəzərə almalıdırlar ki, həftə sonları tam qapanış olacaqdır. Burada əksər ticarət, demək olar ki, bütün ticarət obyektlərinin, o cümlədən ərzaq mağazalarının, marketlərinin, apteklər müzakirə olunur, bəlkə növbətçi apteklər şəklində oldu. Digər bütün sahələrin tam qapanması nəzərdə tutulur. Bundan əlaqədar olaraq da həftənin cümə axşamı və cümə günlərində vətəndaşlarımız heç bir təşvişə düşmədən həftə sonu 2 gün üçün, cəmi 2 gün olacaqdır qapanış, zəruri ərzaq və digər ehtiyaclarını təmin etməlidirlər. Burada düşünürük ki, kifayət qədər irəlidə vaxtımız var. Təşvişə düşməyə, hər hansı bir ajiyataj yaratmağa heç bir səbəb və ehtiyac yoxdur. Vətəndaşlarımız irəlidəki 2 gün ərzində marketlərimizin 24 saat çalışanları var, gec saatlara qədər çalışanları var. Biz buradan da fürsətdən istifadə edib müvafiq zəruri ehtiyacların ehtiyaclar olan mağazalara və onların sahiblərinə müraciət edirik ki, iş saatlarını biraz da uzun tutsunlar ki, orada biz fiziki məsafəni gözləmək şərti ilə rahat bir şəkildə həftə sonuna aid olacaq zəruri ehtiyaclarımızı ödəyək. Qeyd edim ki, şənbə və bazar günləri həyati vacib bir sıra sahələrin çalışması nəzərdə tutulur. O cümlədən qəza xidməti sahələri və təcili tibbi yardım xidməti və stasionar tibbi xidmət göstərən tibb müəssisələrimizin işi və təbii ki, elə istehsalat sahələri vardır ki, orada fasiləsiz işləməsi zəruridir. Bununla da bağlı qərar növbəti gün, yəni sabah hansı sahələr müəyyən edilib, o barədə məlumat veriləcək və bu zəruri sahələrdə fəaliyyət göstərən çox məhdud sayda vətəndaşlarımıza yəqin ki, belə düşünürük biz, SMS vasitəsilə çıxmağa icazə veriləcəkdir. Ancaq bu öncəki kimi SMS ilə çıxmaq deyil. Öncəki sərt karantin rejimində olduğu kimi biz SMS vasitəsilə müəyyən ehtiyaclar üçün çıxa bilirdik. Amma bu ehtiyaclar indi bugün axşam, sabah və ondan sonraki gün, yəni cümə günü tamamilə həll olunmalıdır. Yalnız xüsusi sağlamlıq, belə deyək, vəziyyətlərində və tibb müəssisələrimizə müraciət zəruri olan hallarda sadəcə çıxmağa icazə veriləcəkdir və təbii olaraq bu cür xidmət sahələrində, zəruri həyati vacib xidmət sahələrində çalışan vətəndaşlarımıza icazə veriləcəkdir. Qeyd edək ki, ictimai və şəxsi nəqliyyatın tam şəkildə məhdudlaşdırılması və qapadılması nəzərdə tutulur. İctimai nəqliyyatdan və şəxsi nəqliyyatdan istifadə mümkün olmayacaq. Burada yalnız zəruri həyati vacib sahələrdə, qeyd etdiyim sahələrdə çalışacaq şəxslər üçün müəyyən istisna ola bilər. Bununla da bağlı sabah əlavə məlumat veriləcəkdir. Qeyd edək ki, bir daha vətəndaşlarımızı biz nizam intizama dəvət edirik və daha sərt qaydaların qəbul etməsi barədə qətiyyən, qəbul edilməsi barədə qətiyyən arzumuz, fikrimiz yoxdur. Bugün tibb müəssisələrimiz tam şəkildə mütəşəkkil şəkildə fədakar həkimlərimizin əməyi ilə xidmət göstərməkdədirlər. Havaların isinməsinə baxmayaraq kombinzonlarda saatlarla bizim tibb bacılarının, kiçik tibbi personalın, həkimlərimizin, xanımların və digər əməkdaşlarımızın çox əziyyətli bir iş sahəsində olmalarına baxmayaraq onlar öz fəaliyyətlərini davam etdirirlər. Hər bir xəstə bu nümunə də ölkəmizdə yeganədir. Bunu da qeyd etmək istəyirəm. Xarici ölkələrdə, bir çox ölkədə xəstələrin simptomları orta ağır vəziyyətə gələnə qədər asimptomatik bütün hallar ev şəraitində təqib olunur və bir sıra hallarda bəzi yerlərdə ümumiyyətlə təqib olunmur. Sadəcə vəziyyətiniz ağırlaşsa müraciət edin deyə vətəndaşlara müraciət olunur. Lakin bizdə hər bir vətəndaş pozitiv nəticə verən kimi təcili tibbi yardım personalımız tərəfindən dərhal müvafiq tibb müəssisəsinə təxliyə edilir, müvafiq tibb müəssisəsində çeşidlənir, ağırlıq dərəcəsinə görə müvafiq şöbələrə yerləşdirilir və dərhal radioloji və digər zəruri müayinələrə aparılaraq müvafiq müalicəyə başlanılır. Məhz bunun nəticəsidir ki, bu qədər xəstə sayına baxmayaraq bizim itirdiyimiz vətəndaşlarımız çox azdır və arzu edirik ki, bundan sonra xəstələnmə halları da artıq olmasın və vətəndaşlarımızın heç birini itirməyək. Hər bir vətəndaşımız, hər bir insanımız bizim üçün dəyərlidir. Bizlər insan
insanlarımızın xidmətində dayanmaq üçün varıq. Gecə gündüz 24 saatlik rejimdə həkimlərimiz çalışır. Operativ qərargahın tibbi bölməsi çalışmaqdadır və bütün bu prosesləri koordinasiya etməkdədir. Bundan heç bir vətəndaşımızın şübhəsi olmasın. Lakin heç bir dünya ölkəsində səhiyyə sistemi yüksək saylara davam gətirə bilməz. Səhiyyə sahəsində çalışanların hər sahədə peşəkarlığı buna yetməz. Çünki burada xüsusi spesifik sahələr var. Reanimasiya həkimləri, pulmonologiya sahəsinin həkimləri, infeksion xəstəliklər sahələrinin mütəxəssisləri, COVID-19 xəstəliyinə spesifik təlimlərin keçirilməsi ki, aylardır biz bunu onlayn rejimdə və eyni zamanda birə-bir davam etdiririk. Müxtəlif resurslar işə salınıb və mütəxəssislərimiz hazırlanıbdır. Ancaq bunların bir həddi var, bir sonu var. Xüsusilə Bakı şəhərində yerləşən müəssisələrimizdə meydana çıxan sıxlıq bizə onu deməyə əsas verir ki, biz bu sayı məhdudlaşdırmaq üçün mütləq şəkildə yenə də biz birlikdə güclüyük devizi ilə vətəndaşlarımıza müraciət etməliyik. Məhz bu həftə sonunda tətbiq olunacaq karantin rejiminin, yəni küçə çıxma qadağasının tətbiqi də yenə vətəndaşlarımızı həmrəyliyə, möhtərəm prezidentin biz birlikdə güclüyük devizi altında həmrəyliyə dəvət etməmizdən irəli gəlir. Biz həqiqətən xalq olaraq bunu bu yaxınlarda yaşadıq, bu yaxınlarda sübut etdik ki, biz birlikdə olanda, biz qaydalara əməl edəndə ölkə rəhbərliyinin çağırışı ilə, həkimlərin çağırışı ilə, tibbi ictimaiyyətin, sosial ictimai xadimlərin çağırışı ilə bir araya gəlib, ölkəmizin, vətənimizin təhlükəsizliyi baxımından, ölkəmizin milli təhlükəsizliyi qədər ciddiyyət verdikdə bu məsələyə bunun öhdəsindən gələ bilirik. Və əminik ki, yenə də müdrik xalqımız bu mövzuya ciddi yanaşacaqdır, həmrəylik nümayiş etdirəcəkdir və biz belə olacağını həqiqətən gözləmirdik açıqçası. Bundan sonra da bu səhvimizin çox qısa müddətdə düzəldiləcəyindən əminik və düşünürük ki, əgər bu həftə sonunda qəbul edəcəyimiz bu qərardan sonra və detalları sizə sabah açılacaq qərardan sonra müəyyən, yəqin ki, əks epidemik nailiyyətlər əldə olunacaq, müvafiq göstəriciləri biz bundan bağlı sizlə paylaşacağıq. Önümüzdəki həftədən sonra, bəlkə ondan sonraki həftədən sonra biz bu qərarlara əməl etsək və xüsusilə də həftə sonundan sonra, bu da çox önəmlidir. Həftənin birinci günündən başlayaraq, yəni bazar ertəsindən başlayaraq normal həyatımıza qayıtdıqda da bütün qaydalara əməl olunsa, dünən Milli Məclisimiz tərəfindən qəbul edilən maska istifadəsi ilə bağlı və fiziki məsafə ilə bağlı olan qaydalara əməl etsək, bizi daha ciddi və daha sərt addımlar gözləməz. Biz dövlətimiz tərəfindən bizə tibb sahəsinə ayrılmış diqqət və qayğı sahəsində tam təşəkkülü bir daha qeyd edəm ki, tibbi xidmət verməyə hazırıq. Ancaq insanlarımızın normallaşma prosesində normal sosial həyata davam etməsini arzu edirik. Xəstələnənlərin sayının məhdud olmasını və ağırlaşanların sayının məhdud olmasını arzu edirik. Və bütün bunlar həftə sonu sadəcə qəbul etdiyimiz qərardan asılı deyil. Bu qaydalardan sonra da həftə içərisində zəruri qaydalara əməl etməliyik. Xarici dövlətlərlə dünən keçirdiyimiz video konferanslarla bizə bildirildi ki, istər İsraildən olan mütəxəssislər, istər Türkiyə Cümhuriyyətindən olan bu praktikanı tətbiq edən mütəxəssislər bizə bildirirlər ki, qaydalar kompleks şəkildə olmalıdır. Həm həftə sonundakı bu qaydalara ciddi əməl olunması, ondan sonraki prosesdə isə həftə içərisində isə fiziki məsafə və maskadan istifadə. Biz məhz bunlara əməl etsək, hesab edirəm ki, bizi yenidən pozitiv notlar gözləyir. Maska istifadəsində bu qərarla əlaqədar olaraq bir daha qeyd edirik ki, tələbat arta bilər. Kifayət qədər resurslarımız mövcuddur, ehtiyatlarımız var. Ancaq bu ehtiyatlar olmadığı təqdirdə belə bəhanəyə hər hansı bir ehtiyac yoxdur. Müvafiq sizə təqdim olunmuş təlimatlar var. Vətəndaşlarımıza təqdim olunmuş həmin təlimatlar çərçivəsində hər kəs evdə öz maskasını hazırlayaraq istifadə edə bilər. Biz vətəndaşlarımızı bir daha, biz birlikdə güclüyük devizi altında növbəti həmrəyliyə dəvət edirik və müdrik xalqımızın, vətəndaşlarımızın bir daha bu həmrəyliyə gələrək qaydalara əməl edəcəyindən və yenidən pozitiv notlar üzərində brifinqlərimizi davam etdirəcəyimizdən və sizə xoş xəbərləri verəcəyimizdən əminik. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Rəhim müəllim. Bu suallar var mı? Buyurun, özü təqdim edin. İctimai televiziyadan Pərviz Məsməliyev.
Mənim belə bir sualım var. Təbii ki, bir müddət öncə biz küçüyə çıxan, yəni karantin qaydasını pozaraq küçüyə çıxan insanlar cərmələnirdi və bu, əgər şənbə bu bazar günləri yenidən tətbiq olunsa, insanlar yenə cərmələnəcək mi? Təbii ki, xüsusi icazə olmayacaq da burada artıq. Yəni ki, icazəsiz çıxacaqlar da, yəni bir növ. Yəni bu 100 manat məbləğində cərmələr var idi. Yəni bu cərmə metodu yenidən baş tutacaq mı? Və eyni zamanda ikinci bir sualım ondan ibarətdir ki, demək, Milli Məclis ötən gün qərar qəbul elədi, 50 manat maska taxmayan şəxslər 50 manat cərmələnəcək. Və bu şənbə və bazar günləri artıq məhdudiyyətlər tətbiq olunur və insanlarımız artıq maskadan istifadə etmək məcburiyyətindədir. Təbii ki, heç kəs istəməz ki, cərmələnsin. Yəni, belə bir təqdirdə yüngülləşmə, yoluxma halları azalarsa da və növbəti mərhələlərdə şənbə və bazar günlərinə tətbiq edilən məhdudiyyətlər nə zaman aradan qaldırılacaq? Gəlin, biz siz hələ ki bu detallar məlum deyil, ona görə biz gözləyək sabah, yəni ki başnazirin çıxışı olacaq və başnazir çıxışında hansı təkliflər, yəni bugün burada səslənənlər təbib tərəfindən verilən təkliflərdir, bugünkü video konferansda müzakirə olunan məsələlərdir. Bu məsələlərin ətrafında hansı qərarlar qəbul ediləcək və konkret nələr məhdudlaşdırılacaq, bütün bunlarla bağlı sabah başnazirin deməli çıxışında elan ediləcək və yəqin ki, biz sabah yenə brifinqdə sizlə görüşə gələcəyik. Amma qaldı ki, cərmələrin tətbiq edilməsinə, təbii ki, cərmələr tətbiq ediləcək. Hətta məhdudlaşdırmanın hansı formasından asılı olmayaraq, artıq bu cərmələr artıq tətbiq olunur, imzalanıb, Milli Məclis onu qəbul edib və burada yəni ki, başqa bir fikir ola bilməz. İcazənizlə əlavə edim, küçəyə çıxan insanların cərmələnməsindən bağlı müvafiq daha öncəki qanunlar, qərarlar öz qüvvəsindədir təbii ki və dünən əlavə olaraq qəbul edilmiş qanun mövcuddur. Və qeyd etdiyiniz kimi dünən qəbul edilmiş qanundan sonra insanlarımız, sualınız bu şəkildədir ki, qaydalara əməl etsələr, maskadan istifadə etsələr, epidemioloji statistik göstəricilərimiz yaxşılaşsa, ondan sonraki həftə sonlarında bağlanmaya getməyə bilərikmi? Bir mənəli olaraq cavabımız bəlidir. Və əlbəttə ki, arzumuz budur. Biz niyə bağlanmaya gedək ki? Biz gördüyünüz kimi hətta bir öncəki brifinqdə biz sizə açılmalar barədə məlumat vermişdik, rayonlar arası açaqmaya deyə düşünürdük və ekspertlərimizin ümumi rəyi belə oldu ki, yox, bu dəfə də saxlayaq. Amma bugün nədən danışırıq? Bağlanmadan. Təəssüflər olsun ki. Amma insanlarımız qaydalara əməl etsələr, biz buna çağırmaq üçün bugün brifinqdəyik və müraciəti bir daha edirik və məcburiyyətimizi və real göstəriciləri nəzərinə çatdırırıq hörmətli vətəndaşlarımızın. Dünən, ondan öncəki gün insanlarımızın xəstəxanalarda necə əziyyət çəkdiyini sizlərin köməkliyi ilə bir daha vətəndaşlarımıza çatdırdıq. Hansı xəstəxanalarda, hansı şəraitdə müalicə olunduqlarını və tibb işçilərimiz onlara hansı şəraitdə xidmət göstərdiyini. Dünən televiziyalarımızın birində xəstəlikdən sağalmış vətəndaşımız plazma hədiyyə etdiyi xəstələrin sağalması ilə bağlı, yəqin ki, baxdınız o verilişə, ondan bağlı bir təqdimat oldu və həkimlərimiz müvafiq olaraq müraciət etdilər ki, ağır xəstələrdə yüksək effektivlik verdiyi nəzərə alaraq müraciət etdilər bir daha sağalmış, COVID-19 xəstələrinə sağalmış şəxslərə. Yəni, bütün bu meyarlar bugün ona vadar etdi ki, biz təkrar belə bir qaydaların sərtləşməsinə gedək. Ancaq dediyiniz kimi, bütün hamımızın birlikdə arzumuzdur ki, vətəndaşlarımız metodik tövsiyələrdəki qaydalara əməl etsinlər. Bundan sonraki sosial həyatlarında fiziki məsafə və maska qaydasına əməl etsinlər, biz yavaş-yavaş normallaşıb normal həyatımıza dönək. Bunu ən çox arzu edən operativ qərargahın özü və onun tibbi bölməsi və həkimlərimizdir. Təşəkkür edirəm. Bilirsiniz, bu karantin rejiminin tətbiqi də zərurətdən doğub. Sonra onun yumşaldılması da situasiyadan və zərurətdən doğub. Bu gündə yenidən məhdudlaşdırmaya getmək yenə də situasiyanın tələbidir və bu da zərurətdən doğub. Məhdudlaşdırmanı heç kim istəmir, hökumət lap çox istəmir. Ona görə ki, bu məhdudlaşdırma sonradan ciddi iqtisadi problemlərə, bütün dünyada o bu problemlərə aparıb çıxarır, bizdə də aparıb çıxara bilər və bunu bizim hər birimiz gündəlik həyatımızda hiss edə biləcəyik. Hiss edəcəyik. Əgər qaydalara əməl etməsək, bu çox ciddi iqtisadi problemlərə aparıb çıxara bilər.
Ama şükürler olsun ki bugün bizim öyle bir problemlerimiz yoktu. Ramil müəllim də dedi, yani mağazalarda bütün ərzaqla təminatımız var. O növbəti iki gündə insanlar özlərinin iki günlük, yani 48 saat məhdudiyyətin qoyulması məsələsi müzakirə olunub. Ola bilər ki, bu tətbiq olunsun. Yani bunun için öz azuqələrini tədarük edə bilərlər rahat şəkildə. Amma əgər uzun müddət biz intizam nümayiş etdirməsək, bu çox sadə qaydalara əməl etməsək, bu bizim həyatımızda ciddi həm sağlamlıq, fiziki sağlamlıq, həm də ciddi iqtisadi problemlərə aparıb çıxara bilər. Ona görə də biz bu şansdan istifadə etməliyik, əməl etməliyik, evdə qalmalıyıq bu iki sutkanı ki, o ümidlə ki, növbəti bazar ertəsi artıq göstəricilər dəyişər və bizim xeyrimiz olar. Aysel xanım. Teleqraf Media Group, Aysel Azad. Ötən gün Bakı Nəqliyyat Agentliyi bildirdi ki, ekspres xətlər üzrə hərəkət edən müntəzəm marşrut xətlərinin fəaliyyəti dayandırılacaq. 7 marşrut xətti və bu da təbii ki, yoluxmaların yenidən artmasına gətirib çıxaracaq. Bugün də 325 yoluxma faktı gördük. Bilmək istəyirəm ki, heç olmasa pik saatlarda bu marşrut xətləri bərpa oluna bilərmi? İkinci sualım, ötən həftə sual verdik ki, 190 manatın bu karantin müddətinin uzadılmasına görə üçüncü dəfə verilməsi ola bilərmi? Müzakirə olunacaq dediniz. Bu məsələ müzakirə olunub mu? Və üçüncü sualım maskalarla bağlıdır. Maskaların artıq cərimə tətbiq olunduğu zaman bəzi yaşa obyektləri su istifadə etməyə başladılar. Qiymət artımları başlandı. Eyni zamanda bəzi yerlərdə maska tapılmır. Hətta sakinlər, əhali bildirir ki, bəzi marketlərdə qəsdən insanlara 50 qəpikdən maskalar satılır. Bununla bağlı, yəni maskalarla bağlı vahid qiymət tərtib oluna bilərmi? Təşəkkür edirəm. Xanım, sonuncudan başlayıq. Maskalarla bağlı vahid qiymət var. Yəni tibbi maskalardan gedirsə söhbət, bu 30 qəpikdir. Amma idxal olunan maskaların qiyməti fərqlidir. Bilirsiniz ki, xaricdə onlar yəni ki, valyutaya alınır və ölkəyə gətirilir və qiymət fərqləri var. Həm də buna tələbat yüksəldiyinə görə xaricdəki istihsalçılar da onun qiymətini artırıblar. Fərqi, 30 qəpikdən artıq olan fərqi hökumət idxalçı şirkətlərə ödəyir. Yəni bunu idxal edən özəl şirkətlərdir. Onlar daxili bazarda bunu 30 qəpiyə satmaları üçün, həm də bu zaman uduzmamaları üçün, onların bu ticarətinin rentabilli olması üçün o fərqi hökumət ödəyir. Bundan əlavə ölkədə maska qıtlığı ola bilməz. Ola bilsin yenə maskalara tələbatın artması və cərmələrin aktuallaşması kimlərdəsə möhtəkirlik etmək yəni arzularını yaradıb, yəni ki, onları xəbərdar eləyirik ki, bunun yəni ki, cəzası olacaq. Yəni buna getmək olmaz. Bu dəfələrlə xəbərdarlıq da edilib. Ondan əlavə adamlar da əgər hansı aptiklərdə maska tapa bilmirlərsə başqa yerlərə müraciət eləyə bilərlər və bu barədə məlumat verə bilərlər. Ona görə ki, bizim iki cənab prezidentin iştirakı ilə açılmış maska istehsalı zavodları var Sumqayıtda. Onların ikisinin birlikdə maksimal istehsal gücü gündəlik sutqalıq 500 min maskadır. Bizim daxildə tələbat isə, yəni satış göstərir. Məsələn, ötən həftənin statistikasına görə günlər arasında müxtəlif rəqəmlər olub. Bəzi günlər 240-dan 235 mindən 300 min arası satışlar olub. İndi əgər biraz da artıq tələbat artarsa, yenə gündəlik 500 min maska istehsalı bu tələbatı tam ödəyir. Bundan əlavə idxalımız da var və bugün 10 milyondan 15 milyon maska arası bugün hökumətin ehtiyatı var. Ona görə də burada yəni ki, ajiyataj düşməyə, yəni ki, maskalarla bağlı narahatçılıq keçirməyə heç bir ehtiyac yoxdur. 190 manatla bağlı ümid edirdik ki, əhali karantin rejiminin özünü qoruma tələblərinə əməl edəcək və
Və bilirsiniz ki, 190 manatın ödənmə əhaliyə, az təminatlı əhaliyə verilməsi bu aprel-may ayları üçündür. İyun ayı üçün bu nəzərdə tutulmurdu. İndi də adamların, yəni ki, iş rejimi tam bərpa olunub, adamlar işləməyə başlayıblar. Amma yenidən bəzi bu məhdudiyyətlər olduğuna görə ola bilər ki, bu məsələ yenidən aktuallaşsın və yenidən müzakirə olunsun. Biz növbəti dəfələrdə bununla bağlı ətraflı məlumat verə bilərik. Avtobuslarla bağlı bu məlumat belədir ki, ekspres marşrutlar ləğv olunsa da onlar başqa marşrutlara keçirilir. Yəni, bir yerdən azalsa da bunlar başqa yerə keçirilib. Yəni, burada belə deyək, toplananların yeri dəyişib. Yəni ki, onda yekun dəyişmir. Nəqliyyatla bağlı suala bir əlavə etmək istərdim. Bugün bizim təklif etdiyimiz təkliflər sırasında nəqliyyatla bağlı da müəyyən qaydalar var idi. Bir sıra xarici ölkələrdə bu təcrübə tətbiq olunur və effektivdir. Belə ki, səhər və axşam saatlarında işə gələnlərin və işdən çıxanların sayını nizamlamaqla ictimai nəqliyyatda sıxlığı aradan qaldırmaq. Bu məqsədlə, böyük ehtimalla təklifimiz qəbul olunsa, qərar qəbul ediləcək və iş yerlərinə müraciət olunacaq. İşə gələnlər və işdən çıxanlar üç ayrı qrupa ayrılsınlar və ayrı-ayrı saatlarda, məsələn, 8, 8.30 və 9 olmaqla və yaxud bir saat fasilələrlə və müvafiq olaraq da axşam o qədər saat geç çıxmaqla, getməklə ictimai nəqliyyatdakı sıxlığın aradan qaldırılması mümkündür. Bununla bağlı da bizim təklifimiz vardır və qəbul olunsa, yəqin ki, sabah qaydalar çərçivəsində sizə məlumat veriləcək. Buyurun, siz. ATV kanalı Kərəm Ələsgərov, mənim də iki sualım var idi. Dediniz ki, həftə sonu məhdudiyyətlər tətbiq olunacaq. Bəs televiziya işçiləri üçün bu qaydalar necə olacaq? Birinci sualım budur. Bir də ki, bu bayaq 5 ərazi, belə deyək də, şəhər və rayon saydınız ki, məhdudiyyətlər burada olacaq. Ümumiyyətlə, son vaxtlar biz eşitirik, məsələn, Kürdəmirin, Xaçmazın ki, müəyyən kəndlərində də virusa yoluxma halları artır. Ümumiyyətlə, bu həftə sonları yalnız bu 5 şəhər və rayonda olacaq, yoxsa digər bölgələrimizdə də tətbiq olunacaq? İkinci sualına bəli Ramin müəllim cavab verər, amma televiziyalarla bağlı bəli bu məsələ də yəni ki, müzakirə mövzusudur. Sabahki mətbuat konfransına yəqin ki, biz bu suala daha hazırlıqlı gələcəyik. Ona görə ki, qərarlar hələ tam deməli, qəbul olunmayıb, təkliflər tam qəbul olunmayıb. Ona görə də baş nazirin çıxışından və məhdudiyyətlərin konsepsiyasından, onun mahiyyəti ilə bağlı əsas istiqamətləri elan edəcək çıxışından sonra bəzi detallar da dəqiqləşdiriləcək və onda biz sizə daha ətraflı bundan bağlı məlumat verəcək. Amma dəyişikliklər bəzi məhdudiyyətli televiziyaya da yəqin ki, toxunacaq. Buyurun. Bəli, mən də bir daha İbrahim müəllim fikirlərinə qatılıram ki, məhdudiyyət bütün sahələrdə olduğu kimi media sahəsində tətbiq ediləcək. Ola bilsin ki, məhdud sayda televiziya əməkdaşlarına icazə verildi. Bundan bağlı əlavə məlumat veriləcəkdir. Məhdudiyyətlərin tətbiq olunduğu bir daha qeyd edirik ki, bu dəfə nəzərdə tutulur klasterlar üzrə. Birinci klaster, yəni narıncı sahə, növbəti həftə ərzində buraya bütün ölkə ərazisi daxil edilə bilər. Bunu da qeyd edim. Bu da müzakirə masası üzərindədir və təkliflər bu şəkildədir. Bu, yenə də epidemioloji göstəricilərdən və bölgələrimizdə də insanlarımızın qaydalara əməl edəcəyindən asılıdır. Qeyd edim ki, adını çəkdiyimiz böyük şəhərlərlə yanaşı, sizin qeyd etdiyiniz və etmədiyiniz bir sıra kəndlərimiz mövcuddur. Vaxtın məhdudiyyəti nəzərə alaraq onları ifadə etmirik. Yəqin ki, əlavə məlumat veriləcəkdir. Həmin kəndlər, narıncı sahə kriteriyasını bilirdiniz ki, epidemioloji göstəricisi var. Həmin göstəriciyə uyğun olsa, həmin kəndlərdə də tətbiq olunacaq və lokal bütövlükdə rayon olmasa da həmin kəndlərdə də həmin o karantin tədbirləri, yəni həftə sonunun tam qadağa olunması tətbiq olunacaqdır. Qeyd edim ki, amma hal-hazırda da artıq bir neçə gündür bəzi kəndlərimizdə giriş-çıxış dayandırılıb. Hətta kəndlər içərisində bəzi yaşayış sahəsində belə giriş-çıxış dayandırılıb, beynəlxalq təcrübədə də bu dəfələrlə istifadə olunur. Orada pozitiv çıxan şəxslər müayinələrə aparılıb, müvafiq xəstəxanalara yerləşdirilibdir. Neqativ olan şəxslər isə müvafiq olaraq karantin rejimində saxlanılırlar. Ramiz müəllim. AFA İnformasiya Agentliyi, həftə sonu imtahanlar var. Bu necə olacaq? Xahiş edərdim, aydınlıq gətirəsiniz. Təşəkkür edirəm. Mən icazə verim, məlumat verim. Həftə sonu keçiriləcək imtahanlar, əgər birinci klaster üzrə qərar qəbul edilsə, imtahanın vaxtı yəqin ki, dəyişdiriləcəkdir. Digər klasterlarda imtahanlar yəqin ki, saxlanılacaqdır. Yenə də tam detallı şəkildə sabah ətraflı məlumat veriləcək.
Bakı TV'den Novruz Akifoğlu. Sualım belədir ki, ölkə ərazisində sanatoriyalar var ki, onlar fəaliyyət göstərir. Bugün bizim əməkdaşlarımız Birgəhdə və Mərdəkanda yerləşən bir neçə sanatoriyada çəkilişdə olublar. Amma çəkiliş zamanı məlum olub ki, onlar fəaliyyət göstərmir və biz sualları onlara ünvanlaya bilmədik oradan rəhbərlərə. Və sualı indi sizə ünvanlayıram ki, sanatoriyalar xəstə insanlar üçündür ki, yəni müalicə almaq üçün vətəndaşlar oraya üst tuturlar. Xüsusi karantin rejimində onların fəaliyyəti niyə dayandırıldı və onların fəaliyyəti nə vaxt bərpa olunacaq? Təşəkkür edirəm. Tamamilə doğru buyurursunuz. Sanatoriyalar müxtəlif qurumların tabeliyində vardır və sanatoriyalarda daha çox xroniki xəstəliklərdən əziyyət çəkən şəxslərin reabilitasiyası aparılır. Müxtəlif profilli sanatoriyalar mövcuddur. Həmin sanatoriyalarda aparılan xidmətlərin kütləvilik baxımından az öncə də qeyd etdim, elektiv hallara aid olduğu üçün, təcilliyyəti olmadığı üçün dayandırılmışdır və reabilitasiya proseslərinin stasionar xəstəxanalarda davam etdirilməsi tövsiyə olunmuş və orada da aparılır müxtəlif institutlarımızda, müxtəlif xəstəxanalarımızda. Və karantin rejimi sərt tədbirlər aradan qalxdıqca müvafiq müəssisələrində öz fəaliyyətini bərpa etməsi barədə qərar qəbul ediləcək. Bu yaxınlarda həmin qurumların rəhbərləri də müvafiq müzakirələr aparılmışdır. Biz tərəfdən də əks epidemik rejimin qorunması ilə bağlı müvafiq dəstək veriləcək. Sonuncu sual xahiş edin, buyurun. Space televiziyası Orxan Şükür. Qaydalar sərtləşdirilir. Bu sərtləşdirmə ölkəyə giriş çıxışa təsir edəcəkmi? Bu ayın 15-i Türk Hava Yollarının Azərbaycana uçuşu var və artıq biletlər də satılıb. Bu uçuşlar təxirə salına bilərmi, yoxsa necə? Bu biletlər satılıb, amma uçuşlarla bağlı bilirsiniz ki, iyunun 15-inə qədər uçuşların dayandırılması, sərhədlərin bağlı qalması haqqında qərar iyunun 15-inə qədər uzadılıb və bununla bağlı bizim hələ ki heç bir qərar yoxdur. Ona görə də məhdudlaşdırma hələ ki şənbə və bazar günlərinə aid ola bilər. Biz bunu sabah biləcəyik ki, dəqiq onun vaxt, zaman sərhədləri hardadır və təfərrüatı, detalları nədən ibarətdir. Amma qaldı ki, iyunun 15-inə qədər uçuşlar dayandırılıb və bununla bağlı əlavə bir qərar yoxdur və bu da situasiyadan asılıdır. Ekspertlər epidemioloji vəziyyətə nəzarət edən və onu yaxından bilən, analiz edən, proqnozlaşdıra bilən ekspertlərin rəyi əsasında operativ qərar qəbul edir. Və bugün bu məsələ, bugünkü şərtlərdən çıxış eləsək, bu yəqin ki, hələ ki mümkün görünmür. Amma növbəti həftənin ortalarında və sonuna doğru situasiya necə olacaq? Ekspertlər bizə hansı tövsiyələri verəcəklər və bu ondan asılıdır. Çox sağ olun. Təşəkkür edirəm sizə, minnətdaram gəldiyinizə görə və suallarınıza görə. Sağ olun.